Təşəkkür edirəm sənə Aşıq Dəryə. Bu qara qız oxudu hörməti tamaşaçılarımız. Sabahınız xeyirləri aşılsın əzizlərim. Özün oxudu bilmirəm, mən oxudu bilmirəm. Vallahi billahi amma gözəl oxudu. Sabahlarınız xeyirliyə aşılsın əziz tamaşaçılarımız. Xoş gördük sizi. Yenə görürsünüz səhər çağının studiyası səhər-səhər canlı ifalarla, əziz qonaqlarla doludur. Bütün bunlar sizin üçün də əzizlərim. Bu bayram ərəfəsində sizin əhval-ruhiyyənizin daha xoş olması üçündür. Çünki bayram günlərini, istirahat günlərini yaşayırsınız. Necə deyərlər, səhəri necə açdıqsa, necə sözümüz, söhbətimiz baş tutdusa, günün sonuna qədər də bu cür gedəcək. Elə isə əzizlərim, gəlin qonaqlarımızı təqdim eləyək. Təqdim eləyəndən sonra görəcəksiniz ki, bu gününüz necə gözəl keçəcək. Xoş gəlib, səfa gətirib bizim Şairə xanımımız, Nazilə xanım. Sabahınız xeyir olsun. Xoş gördük, bayramlarınız xeyirə gəlsin, bayramlarınız mübarək olsun evinizə həmişə. Şirin sözlər, gülər izlər daxil olsun. Amin inşallah. Və bizim aşıq qızlarımız gəlib, Dərya gördünüzdə, qara qızı necə oxudursa səhər-səhər cuşa gətirdiniz. Ay Dərya, xoş gəlmişsən. Sağ olun, xoş gününüzə gələyin. Bayramınız mübarək olsun. Özüm qaraydım deyə elə qara qızı mən oxudum. Mən elə bildim, mənə sataşırsan ey səhər-səhər. Yox, qaralığını elə dedi ki, adam qaralı. Yəni bir insan sarışın qız da axtarsa gidib qara qız alacaq. Günel xanım, xoş gəlmişsiniz siz də. Aşıq Günel Tovuzlu. Xoş gününüzə gəlin. Sabahınız xeyir olsun, uğurlu olsun, bayramlarımız mübarək olsun. Hər zaman belə bayram əhval ruhiyyəsində olaq inşallah. İnşallah, inşallah. Bizim Pərviz qardaşımız Aşıq Pərviz, xoş gəlib, səfa gətirib. Xoş gəlib, xoş gününüzə gəlin. Mən də salamlayıram sizləri, bizi izləyən tamaşaçılarımızı, xalqımızı, bayramlar mübarək olsun. Allahdan xalqımıza can sağlığı, ruzi, bərəkət arzu edirəm. Sizə də sağ olun deyirəm ki, bizi dəvət elədiniz bu bayram günü. Təşəkkür, təşəkkür edirəm və mən məmnuniyyətlə Kainat İnstrumental Ansamblını salamlayıram. Xoş gəlmişsiniz, bədii rəhbər Nizami müəllim başda olmaqla. Hər biriniz xoş gəlmişsiniz, hər birinizin bayramları mübarək olsun. Görüm indi bizim bu qonaqlarımız bayram əhval ruhiyyəsini necə keçirdiblər, bayramı necə qarşılayıblar, Novruzu necə qarşıladıqsa, Nazilə xanım, bu 12 ayın 12-si də elə keçəcək. Biz bayramların hamısını çəkilişlərdə yaşayırıq deyə, bayram gələndə bizi özümüzü əyləndirən axtarıq. Evə geyib çıxa bilmirsiniz. Yox, kimsə bizi artıq əyləndirsin. Çünki biz axı hamını əyləndirmək istəyirik, hamını şənləndiririk. Və bayram çatanda artıq bizim istirahətimizi, haqqımızdır da bu qədər. İstirahət eləyəsiniz. Xalqın qarşısına çıxırıq, hamıya əhval-ruhiyyə veririk. İstəyirik bizi də əyləndirsinlər. Vallahi billahi mən də bizim operatorlarda, rejissorda nə deyirsiniz onu eləyə bilərik. Tək sizin könlünüz xoş olsun. Mən səhər-səhər nə istəyə bilərəm? Yəqin bir oriental istəyərəm də sizdən. Əla, əla. Söz verə bilmərəm bunu. Sizin əhvalınız necədir qızlar? Gözəl-gözəl də geyinib, gecinib gəlmişsiniz. Bayram sayaq, qırmızı-qırmızı. Başında da çiçəkləri zadı, Bayramdır deyə qırmızı rəng geyinib gəlmişik, çiçək də açıb başımızda, belə qəşəng. Həm də sizdə də maşallah çələng var. Bugün elə bir sözləşik. Qonşudan qalma geri. Bugün bayramdır. Bayram gələndə bütün evlərə sevinç gəlir, bərəkət gəlir. Biz də istəyirik ki, bu sazdan sözdən bir az da olsa evlərə sevinç gətirək. Bizi izləyənlər sevinsin, şənlənsinlər. Allah bütün könüllərə sevgi, məhəbbət qismət eləsin. Amin inşallah. Deyir qız ki, səhər-səhər sevgidən, məhəbbətdən danışdı, deməli qapılarını döyən var. Bunun o yanı, bu yanı yoxdur. Ver qutar. Başqa iş açma, ver qutar. Bu arada əzizlərim, Elmet Klinikasının adını çəkmək istəyirəm. Səhər-səhər həkimlərimizi salamlamaq istəyirəm və əziz, hörmətli tamaşaçılarımız, Elmet Klinikasının həkimləri bayram günlərində, istirahat günlərində də fəaliyyətlərini davam elətdirirlər. Siz də sağlığınızın qeydinə qalmaq üçün həm özünüzün, həm ailə üzvlərinizin, hətta körpələrinizin, uşaqlarınızın check-up müayinələrdən keçə bilərsiniz. Çox böyük bir laboratoriyası fəaliyyət göstərir Elmet Klinikasının. Müxtəlif analizlərdən bu laboratoriyada keçə bilərsiniz. Buyurun, check-up müayinələr də sizi gözləyir və Elmet Klinikası hər zaman bayram ərəfəsində bir endirimlər də keçirir. Buyurun, həkimlərimiz hər zaman sizin yolunuzu gözləyir, əzizlərim. Mütləq bizim bu Azər xanımlarımız bayramda bir qollarını çirməyərlər. Bir una batarlar, ruziyə, bərəkətə, bir evdən o şəkər buranın, paxlavanın, ləzzətli tamların ətri duyulmalıdır. Mütləq. Hətta bugün mağazalarda çox gözəl satılır, düzdürmü? Satışda çox gözəl, çox nəfis hazırlayırlar. Amma evin adəti var ki, hər xanımın, əgər o evin xanımıdırsa, evindən mütləq onun bir ətri çıxmalıdır. Evdən tüstü, o sobanın tüstüsü evdən çıxmalıdır, mütləq, bəli. Çıxıb mı? Bizdən, əlbəttə.
baxmayaraq ki, mənim mətbəxim Amerikan üslubudur. Başqa qadınlar olsa istəməz, evin bütün hər yerinə qoxu yayılır. Mən heç nəyin fərqinə varmıram. Mənim evimdən şəkər burada çıxır, paxlava da çıxır. Amerikan sayağı şəkər bura olur, yoxsa Azərbaycan sayağı? İndi sizə nə maraqlıdır, bax pişirmişəm, nə istəyirsiniz? Demədi, hörməti tamamca, demirək ki, gəlin bir dadın, görün bu Amerikan sayağıdır. Canım, təzə dəb çıxıb bilmirsən. Nə tərdəbdir? Papaq tullayanda dolu tullamaq lazımdır. Aha. Papağın içine pul koymak lazım. Adetlerimizde tersinelik var. Vallahi bunlar bize gelip çatmıyor. Köşenle geçerler verirler artık. Hele Lider televizyasına bu informasiya gelip çatmıyor. Dinamik yapı hakkında tamaşaçılarımıza məlumat verim. Aziz tamaşaçılarımız, hörmətli xanımlarımız. Eğer sizin evleriniz hele de ürəyiniz isteyen kimi təmir olunmayıbsa, hele de sizin evleriniz güzel dizayna malik değilse, onda buyurun ekranlarımıza telefon nömrələrini görürsünüz. Dinamik yapı, mimarlıq ve dizayn studiyasına zəng edin, sifarişlərini verin və sizin zövqünüzə uyğun olaraq bu şirkətdə çalışan mühəndislər, sənətkarlar evlərinizi, ofislərinizi, çox gözəl bağ evlərinizi təmir edəcəklər, dizaynını yeniləyəcəklər. Təşəkkürlərimi bildirirəm Dinamik Yapı, Memarlıq və Dizayn şirkətində çalışan bütün mühəndislərə. Günel, sənin də əlindən gəlirmi? Tovuzda bir gözəl qatlama, bir gözəl fəsəli pişirirlər, bax, barbağın beşini də yala. Mən inşallah hələ ki buradayıq da çəkilişlərə biraz... Yalandım ha. Yox, biz deyəcəm. Buradayım hələ ki biraz da çəkilişlə əlaqədar baş qarışıqdır. Mən bir şey vurğulamaq istəyirəm. Bu rayon yerlərində, dağlıqlarda ən çox bu rast gəlinən bir şeydir. Novruzgül deyə bir gül bitir. Qarın altından da elə bilə yazın gəlişinin ilk müjdəçisi odur da. Hətta deyirlər bənövşədən öncə o bitir. Bənövşədən öncə. Bəli, Novruzgülüdür. Sarı çiçəklər deyirlər bizdə. Də bax, baxacağımızda var. Türklər deyirik, kardelən. Kardelən. Çox gözəl. Bənövşəyi rəngi olur. Amma bənövşə deyir. Bənövşə ondan sonra açır. Mən onu görəndə, hər dəfə onu görəndə Allah and olsun deyirəm, gözlərim dolur. Şoxlaşıram. Mən anama deyirəm ki, mən inşallah Allah ömür versin, 60 yaşımda da olsam, bunu görəndə niyəsə deyirəm gözlərim dolur mənim. Uşaqlaşıram. İnşallah qaldı ki, şəkər bura, paxlavaya, mən buradayım, yenə də vurğulayıram. Gedəcəm ayın 18-19-u gedəcəm inşallah, anamla bir yerdə yəqin ki... Amma nişanlı qızların xonçası gələcək də, bayram xonçası. Bu, əlbəttə, ən gözəl olacaq. Gətirəcək, maşallah, bir qaynanası var ki, bəbəbə. Nişanlıdır mı? Nə gözəl, nə gözəl. Ən gözəl adəti də Azərbaycanımızın nişanlı qızlar Novruz bayramı ərəfəsində istər bayramdan əvvəl, istər bayramdan sonra mütləq şəkildə qaynanadan bir gözəl xonça, bir gözəl hədiyə gözləyirlər. Amma çox gəlin, o xonçanı sonra dolu qaytarmaq haqqında fikirləşmir. Bax, onda qaynanalar əsəbləşirlər. Almışsan hədiyəni, qaytarmalısan da, sən də ona bir hədiyə aparmalısan. Qaynana pay şirin olur, düzdür, inşallah bizimkilər də gələcək Allahın izniyle. Allah buradan da salamlayıram, əfram onları. Əlbəttə, amma öz evimizdə... Özümüz üçün bişirməlik də, yəqin ki, onlara da hədiyə verəcək. İnşallah, inşallah. Hər bir evdə ruzi bərəkət olsun, əzizlərim. Hər bir evdə qızımıza, gəlinimizə gözəl-gözəl xonçalar gəlsin. Qaynanalar da bu xonçaları sevə-sevə gəlinlər üçün aparsınlar. Və hal-hazırda reklamların tam vaxtıdır. Keçid alırıq reklamlara. Sağlamlığınızı Elmiyyət Tibb Mərkəzində və burada çalışan yüksək ixtisaslı həkimlərə həval edə bilərsiniz. Laborator analizlər, ultrasəs müayinəsi, lor kabinet, stomatoloji şöbə, oftalmologiya, ginekologiya, fizioterapiya və Azərbaycanın ən tanınmış cərrahlarının fəaliyyət göstərdiyi ümumi cərrahiyyə şöbəsi. Bütün bu sadalanan şöbələr, mütəxəssis həkimlər və tibbdə istifadə olunan son tibbi aparatlar sizə yalnız sağlığınıza yenidən qovuşmağa kömək edəcək. Hər bir insan memarlıq və dizayn baxımından zövqləri oxşayacaq, konfortu və incəliyi özündə əks etdirən mənzil sahibi olmaq arzusundadır. Dinamik Yapı MMC arzularınızı gerçəkləşdirmək üçün daim yanınızdadır. Xəyallarınızı bizə deyin, biz gerçəkləşdirək. 10 ilə yaxın fəaliyyətimizdə bizə etibar edən müştərilərimizə sonda təbəssüm və sevinç hissləri yaşatmışıq. Siz də bizə etibar edin və sevinənlərdən olun. Dinamik Yapı. Keyfiyyətli işimizlə daim xidmətinizdəyik.
üzülən çeşməyəm nədir? Dağlardan süzülən çeşməyəm nədir? Naşı əl dəyərsə lilim bulanar. Baharda yetişən alçalar kimi biri yar deyəndə ağzım sulanar. Bu necə sevgidir qəm kervanında? Baharın göz yaşı gün çıxıncadır. Şirin nəğmələrin uşaqlığında şehli yanaqlarım yar baxıncadır. Bir ömür ah qara yaşayan varam. Mənim də rənglərə ehtiyacım var. Min fikir bir borcu bağlamasa da hər eşqin bir sonu, min əlacı var. Əzizim üzmə barı, qaş gözün süzmə barı. Sevməyi bacarmadın zalım, dostluğun üzmə barı, dostluğun üzmə barı. Təşəkkür. Bax, Aşıq belə gözəl ifa eləyəndən sonra el arasında hər zaman deyərlər ki, usta adına bərəkallah. Təşəkkür eləyirəm ifanıza görə, müşahiyyətə görə təşəkkür eləyirəm. Nizam mən minnətdarlığımı bildirirəm sizə. Nazilə xanım, bugün görürsünüz bizim gənclərimizin, istər oğlanların, istər qızların aşıq sənətinə nə qədər böyük bunların sevgisi, istəyi. Mənə elə gəlir ki, bu dövlətimizin də aşıq sənətinə olan böyük sevgisindən irəli gəldi ki, gənclərimiz bir-birinin ardınca bu sənəti yaşadılar. Çünki müəyyən bizim gəncliyimizin müəyyən dövrü var idi ki, aşıq sənətinə gənclərin marağı yox idi. Amma indi nə qədər artıb və nə qədər bunlar peşəkar ifa eləyirlər. Və davam eləyəcək bu barədə söhbətimizi, bu barədə mən danışacağım əziz tamaşaçılarımız. Amma indi Elmet Klinikası haqqında bir daha sizin diqqətinizə çatdırmaq istəyirəm. Və xüsusilə mən cərrahiyyə şöbəni vurğulamaq istəyirəm. Əziz tamaşaçılarımız, Elmet Klinikasında fəaliyyət göstərən cərrahiyyə şöbədə Azərbaycanımızın ən məşhur cərrahları fəaliyyət göstərirlər. Mən xüsusilə İlman Əzimovun, məşhur cərrahımız olan doktor İlmanın adını çəkmək istəyirəm. Bu bayram günlərində də, istirahat günlərində də Elmet Klinikasının cərrahiyyə şöbəsi fəaliyyətini davam elətdirir. Ona görə hər hansı bir əməliyyata, cərrahi əməliyyata ehtiyacınız varsa, digər xarici ölkələrə getməyə ehtiyac yoxdur, əzizlərim. Çünki hal-hazırda, belə deyək, Avropanın ən məşhur klinikalarında hansı cərrahi əməliyyatlar həyata keçirilirsə, hansı tibbin son nailiyyətlərindən istifadə olunursa, eyni həmən nailiyyətlərdən, eyni həmən aparatlardan da elə Elmet Klinikasında istifadə olunur, əzizlərim. Və bu arada o aşıq sözündən, söhbətindən ki danışdıq, mən yenə bir ifa istəyirəm Nazilə xanım. Kimdən xahiş eləyək, kimdən xahiş eləyək, hə, günələ baxıram. Günələ çatır əkimiz, amma mən bir nüansa toxunmaq istəyirəm. Buyur əzizim, buyur. Bir gün böyük bir tədbir vardı, 450 aşıq gəlmişdi ora, Azərbaycandan toplamışdı. Baxmayaraq ki, ölkəmizdə 4, indi yəqin 600-ə çıxar sayı, maşallah olsun. Yenə də bugünkü gün musiqi dünyamızda
saz qıtlığı var, aşıq qıtlığı var. Yəni peşəkar ifaya. Bəli, bəli, çox qıtlığı var. Və sevinirəm. Məsəl üçün, çoxdan da görmürdüm qızımızı. Dəryanı. Dərya maşallah yekələnib, qız ki kəkil çıxartdı, ver geçsin. Hə, böyük dayaqda yaxşı deyirəm. Sevinirəm ki, bu qızlar, bilirsiniz niyə? Bundan bir nəsil öncəki saz ifaçı xanımlarımız, məsələn, biz onları çağırıb buyura bilmirik. Amma bunlar çıxanda mı balacalar? Hə. Bunlar bizim işimizə yarayır. Hər baxımdan, həm toylarda, həm xınayaxtılarda, hər baxımdan. Çünki yeni çıxan, yeni belə deyim də ərsəyə yeni gəlmiş nəsildir. Yeni nəsil aşıqların peşəkarlaşmasına da şərait yaradırıq. Düzdür. Məsələn, baxıb öyrənirlər. Yəni götürmək qabiliyyətləri. Məsələn, Günel vaxtı ilə xeyli işləmişik biz Günel ilə bir yerdə. Düzdür, indi əməkdar artist olandan sonra da. İnşallah, inşallah. Hər bir sənət adamının o, belə deyək, istəyidir, arzusudur, fəxri ad almaq. O çox böyük şeydir, böyük şansdır. Hər adama o şans qismət olmur. İnşallah olar, o şans inşallah. Sizlərin hər birinə qismət olar. Yalnız tamaşaçı qarşısında peşəkar ifa etdikdən sonra. Buyur, meydanı veririk sənə. Ofşarım, aşıq musiqisi gələcək. Bəli, sözləri Allah ustadlara rəhməti gedən ustadlarımıza rəhmət eləsin. Həyatda olanlara can sağlığı arzulayıram. Hüseyin Bozalğandan, Tovuzda Hüseyin Bozalğandan. Və bu musiqidə mənə zəhməti, əməyə keçən Habi Şınıqlıya, Müşfiq qardaşıma təşəkkür edirəm. Əziyyətləri keçib vurğulamasam olmaz. Biz təşəkkür edirik. Hüseyin Bozalqanlının adını çəkirsə, valla Musa müəllim kitabında onun haqqında elə gözəl hekayətlər yazıb ki, çox gözəl. Ustadların adını çəkib onları yad eləmək çox yaxşıdır. Buyursun, bir canlı gözəl ifa dinləyirik biz Günel, Aşıq Günelin ifasında.
Təşəkkür, əlinə sağlıq, könlünə, ürəyinə sağlıq, təşəkkür edirəm müşahidə görə. Buyur gələ eləş əzizim, minnətdarlığımı bildirirəm. Və hörmətli xanımlarımız, hələ sizin evləriniz təmir olunmuyub, hələ sizin evləriniz ürəyiniz istəyən dizayna malik deyil, elə isə ekranlarımızda telefon nömrələrini və ünvanı görürsünüz. Müraciət eləyin, Dinamik Yapı, Memarlıq və Dizayn şirkətində çalışan ən gözəl mühəndislərə, ən yaxşı sənətkarlara, ustalara. Qoy onlar gəlsinlər sizin evinizi, bağ evlərinizi, ofislərinizi sizin zövqünüzə uyğun olaraq təmir etsinlər. İstərsiz bu klassik üslubda olar, istərsiz modern, daha müasir üslubda olar. Təşəkkür edirik biz Dinamik Yapı, Memarlıq və Dizayn şirkətinin bütün əməkdaşlarına və bayramlara da mübarək olsun. Və mən studiyamızın belə gözəl bəzənməsi üçün təşəkkür edirəm Xatirə xanım Cananovaya və Vətən studiyasına. Əziz xanımlar, gənc qızlar, nişanlı xanımlar, əgər siz istəsəz ki, sizin də xınayaxtı mərasiminiz çox gözəl bəzənsin Azərbaycanın milli atributları ilə, buyurun Vətən studiyasına müraciət eləyin. Təşəkkür edirəm və keçid alırıq reklamlara. Sağlamlığınızı Elmiyyət Tibb Mərkəzində və burada çalışan yüksək ixtisaslı həkimlərə həval edə bilərsiniz. Laborator analizlər, ultrasəs müayinəsi, lor kabinet, stomatoloji şöbə, oftalmologiya, ginekologiya, fizioterapiya və Azərbaycanın ən tanınmış cərrahlarının fəaliyyət göstərdiyi ümumi cərrahiyyə şöbəsi. Bütün bu sadalanan şöbələr, mütəxəssis həkimlər və tibbdə istifadə olunan son tibbi aparatlar sizə yalnız sağlığınıza yenidən qovuşmağa kömək edəcək. Hər bir insan memarlıq və dizayn baxımından zövqləri oxşayacaq, konfortu və incəliyi özündə əks etdirən mənzil sahibi olmaq arzusundadır. Dinamik Yapı MMC arzularınızı gerçəkləşdirmək üçün daim yanınızdadır. Xəyallarınızı bizə deyin, biz gerçəkləşdirək. 10 ilə yaxın fəaliyyətimizdə bizə etibar edən müştərilərimizə sonda təbəssüm və sevinç hissləri yaşatmışıq. Siz də bizə etibar edin və sevinənlərdən olun. Dinamik Yapı. Keyfiyyətli işimizlə daim xidmətinizdəyik. Sazın xətrinə, bu məclisə qarışar mı görəsən?
Ay Derya, sən o eşq oduna salanı görüm eşq ateşində yansın. O insafsız insafa gəlsin, elçilərini tez göndərsin. Hiss etkir verirsiniz, Derya yeni nəfəs gətirir. Amin, amin, amin inşallah. Görsün, ana görsün. Doğrudan aşıq havası elədir ki, aşıq özü tək. Allah qəni qəni rəhmət eləsin. Üzeyir bəy çox gözəl deyirdi ki, özü tək elə bil ki, bir ansambldır, bir orkestrdir, fəaliyyət göstərir. Özü oxuyur, özü şeiri yazır, özü ifa eləyir, özü hətta rəqs eləyir. Hələ üstə gəl Dərya da ora bir jestlər, bir mimikalar qatıb olub lap aləm. Təşəkkür eləyirəm sizə də Kainat İnstrumental Ansambla Nizamiyyə başda siz olmaqla. Bəlkə bu qardaşların adlarını biz söyləyəsən, səhər-səhər tamaşaçılarımız da eşitsin. Buyur, xahiş edirəm sizdən. Söz verdiyinizə görə İlk növbədə bütün xalqımızı və qonaqlarımızı salamlayıram. Noruz bayramı münasibətilə təbrik edirəm. Can sağlığı, uğurunuzun ömür, can sağlığı arzulayıram. Və bu günləri bizim gözəl ansamblımıza, Kainat qrupu, bu gözəl ansamblın bədii rəhbəri bizim gözəl insan Nizam müəllimdir. Arqanda bizim gözəl qardaşımız Vüqar qardaşımızı, çox gözəl. Simli alətlərdə Vasif qardaşımızı, nəfəsli alətlərdə Ceyhun qardaşımızı, bizim Udarnik, Zərb alətləri, Fərid qardaşımızı və mən Qarmonda Vüsal bütün yenə deyirəm xalqımızı bayram münasibəti təbrik edirəm. Doğulub başa çatdığımız Şirvan şəhərinə, Azqabul bütün rayonlarımızı bayram münasibəti təbrik edirəm. Çox sağ olun, Allah köməyiniz olsun. Təşəkkür edirəm, hər zaman elə Lider televiziyasına gələsiniz və belə gözəl günlərdə gələsiniz. Bayram ərəfələrində gələsiniz, minnətdarlığımı bildirirəm. Və hörmətli tamaşaçılarımız, bilirəm ki, sizin çoxlarınız Nazilə xanımın olduğu tədbirlərdə, məclislərdə olmuşsunuz. Mən də olmuşam, dəfələrlə olmuşam və bu məclislərin bir başqa anlamı olur. Bilirsiniz, çox məclislər var ki, orada şeirlər söylənir, sevgidən söylənir, anaya məhəbbətdən, ataya məhəbbətdən deyilir bunlar. Amma Nazilə xanımın məclislərində, tədbirlərində bunun bir ssenarisi olur. Bu əvvəlindən başlayır, bax beləcə gedir və kulminasiya nöqtəsinə gəlir, çatır, sonluqla bitir. Və o sonda Nazilə xanımın əlində bir nar olur, onu görmüşəm. Bu valehedicidir, çox gözəldir, heç bir yerdə görməmişəm. O narla olan bir səhnəsi var Nazilə xanımın, çox gözəldir. Nar elə bir Allahın bizə göndərdiyi elə bir nemətdir ki, hələ bugün də alimlər onun tam açıqlaya bilməyib onun tərkibində nə qədər vitamin var. Siz bunu bilirsiniz, narı mənə yuxuda buta verdilər. Bəli. Mən sizə onu demişəm. Bəli. Mən sonra narı oturdum, açıqladım ki, demək narın səbəbi nə imiş. Yəni nar, gəlinimiz bəyə nar verir. Aha. Ki, mən sənin başına tac olacağım. Narın başında tac var. Sirrimiz, sözümüz bağlı qalsın. Nar kimi örtülü qalsın. Nar kimi qızıl-qırmızı günlər gətirirəm sənə. Narın dənələrinin sayında sevinç gətirirəm sənə. Narın pərdəsi kimi aramızda pərdə olsun. Nə qədər ər-arvad da olsaq. Yəni, yozduqca bitməz. Düzdür. Yozduqca bitməz. Düzdür. Və bu narı mənə heç kəsin xına gecələrində bu olmur. Yəni, məndən sonra da eləyə bilərlər. Yəni, mən sizin tədbirlərinizi görmüşəm. Sandıq ədəbiyyatı deyiləm. Mənim osta şeirlərimi təbliğ edirəm. Mən özüm də təbliğ edirəm. Mən əgər 4 kitab yazmışamsa, bunu özüm üçün yazmamışam, xalq üçün yazmışam. İstifadə eləsinlər. Kim də istifadə eləyir, halalı olsun. Amma heç kəsin haqqını yemədən istifadə eləsinlər. Çünki hər yazılan şeir bir doğulan baladır, evladdır. Əzizdir. Heç kəsin əziyyətini danmasın. O, qul haqqını yemək olmaz. Çox gözəl, düz deyəcək. Hər kəs hamıdan halallığını alsın və indi biz deyilə Nazilə xanımla gəlin. Birlikdə hörmətli tamaşaçılarımız xahiş eləyək. Səhər-səhər könlümüz xoş olsun, bir gözəl şeir istəyək. Ay, Nuranilə xan, mən şeir demək istəyirəm. Hə. Amma mən Şirvan şəhərinə toylara az gedirəm. Ora getmək istəyirəm. Bəlkə uşaqlara biraz şirinlik eləyim. Bəlkə biraz onlar mənim işarət eləsinlər. Olarmı? Olar. Hə, ancaq Moskvaya, nə qədər Moskvaya toya getmək olar? Biraz da Şirvana gedim. Yaxşıdır da, Rusiyada yaşayan bizim soydaşlarımızın sayı çoxdur. Qoy hər zamanda toy düyün olsun, sizə dəvət eləsinlər. Buyurun. Mey var mı, balaman var mı? Var. Var, buyurun. Siz şeirinizi başlayın, görün necə gözəl müşayiət eləyəcəklər. Siz məni elə bir müşayiət eləyin ki, mən özüm axa-axa gəlin yarınıza. Bəh, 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 görün nə dedi sizə. Buyurun, dinləyək, hörmətli tamaşaçılarımız, ekskluziv sizin üçün Kainat Ansamblı müşayiət eləyəcək, Nazilə xanım da gözəl bir şeir deyəcək. Buyurun, Nazilə xanım.
deyirlər qızların gözü ac olar. Varı çoxalsa da hey möhtac olar. Ata verdiyi pay başa tac olar. Ata ocağına getdiyim zaman. Qənimət bilərəm bir içim suyum. Qənimət bilərəm bir kiçik payı. Qovuşar könlümün harayı, hayı. Ata ocağına getdiyim zaman. Anam qucaqlayar bağı, bağçanı. Doldurar xurcunu, yığar buxçamı. Soruşmaz avala, bəs sənin hədiyən hanı? Ata ocağına getdiyim zaman. Evim saray olsa, xaniman olsa, pulum xəzəl olsa, sel saman olsa, qoparıb gətirirəm bir güman olsa, ata ocağına getdiyim zaman. Toyuq yumurtlayar, pişik də gülər, it də naz eyləyər, keşik də gülər, qapı da, baca da, eşik də gülər, ata ocağına getdiyim zaman. Yanağım allanar, üzüm də doymaz, şeirim də, nəğməm də, sözüm də doymaz. Ay nazilə, neynim, gözüm də doymaz, ata ocağına getdiyim zaman. Mən aşiqəm dan olur, zülmət gecəm dan olur, evladın şad günündə analar qurban kəsmir, analar qurban olur. Bəstəsinə, güllərin dəstəsinə, gör necə loğmanam ki, gör necə loğmanam ki, şəfa verə bilmirəm eşqimin xəstəsinə. Bu şeirə görə minnətdarlığımı bildirəm. Nazilə xanımın ifasında mən bu şeiri eşitmişdim. Doğrudan da bu şeirində Nazilə xanımın çox böyük hikmət var. Qızlarımız ər evinə köçsələr də Günel başına gəlsin. Dəryanın da Şirvan əhlinə hədiyə yolladım bayram günü. Nə gözəl, nə gözəl. Hər zaman xanımlarımızın, qızlarımızın gözü ata ocağında qalır əzizlərim. Və hörmətli tamaşaçılarımız, səhər çağının daimi izləyiciləri bilir ki, biz hər zaman məşhur insanlar haqqında, məşhur sənətkarlar haqqında sizlərə sujetlər hazırlayıb veririk. Bütün bu sujetlərin hazırlığında mən Gülşən xanım Behbuda, bizim publisistimiz Gülşən xanıma təşəkkürlərimi bildirmək istəyirəm. Hal-hazırda Gülşən xanım məşhur gitara ifaçısı Rəmiş haqqında bir sujet hazırlayıb, birlikdə izləyək sujetimizi. Yaradıcılıq nədir? Yaradıcı insanlar kimlərdir? İnsanların sahib olduğu özəlliklər, istedad, tanrı sevgisi. Təbiətən yaradıcı doğulmayan insanlar sonradan yaradıcı ola bilməzlər. Uzaq görənlik, sağlam düşüncə, xəyal gücü. Yaradıcı insanlar digər insanlardan fərqli, biraz çılğın, sadədən sadə, mürəkkəbdən mürəkkəb olan insanlardır. Düşünmək yaradıcı insanlar üçün önəmli faktorlardan biridir. Bacarıqlıdır, güclüdür, özəldir, məsuliyyətlidir, xəyalpərəstdir, təsirlidir. Yaradıcılıq nədir? Yaradıcı düşüncə nədir? Olmayan bir şeyi xəyal edə bilmə, hər şeyi hər kəsdən fərqli edə bilmə, yeni fikir, ideyalar kəşf etmə bacarığıdır. Hər kəs kimi hər şeyi eyni görsə də, hər kəsdən fərqli görmə, düşünmə bacarığı və əsl insanlıq xarakteridir. Yaradıcılıq inandığını kəşf etməkdir. Rəmiş. Bu ad hər kəsə tanışdır. Qarabağın bəy otağı adlanan Ağdam şəhərinin Abdülgülahlı kəndində anadan olub. Mahir ifaçı, 20-ci əsrin heyrətamiz möcüzəsi də adlandırmaq olar. Rəmiş. Gözlərini yuyub gitara ilə dərdləşir. Dünyanın gərdişindən sual verib cavab alır. Bəzən həzin musiqisi ilə ofsunlayır, bəzən üsyankar ritimləri ilə dinləyiciləri düşmən üstünə səsləyir.
Qarabağ haraylayır. Qarabağ dərdini, Qarabağ şikəstəsini qalmaz belə qalmaz dünya deyib özünə təskinlik verir. Onun özünü məxsus və əvəzsiz yolu, gitaranı yaşatması, onun qəmgin və yaddaşlardan çıxmayan çalğısı onu xalqa sevdirdi. Salam Rəmiş müəllim. Necəsiz? Salamlar olsun. Əla, gözəl günlərimiz gəlir. Dünya, torpaq Allahın əmri ilə nəfəs alır. Yazda hamının əhvalı gözəl olmalıdır. Siz necəsiz deyə görüm, ay Gülşən balım. Yaxşıyam, Rəmiş müəllim. Qarabağsız necə yaşayırsınız? Sənnət Ərməndə ilə, yaman gündə. Qarabağsız yaşamaq mümkün deyil. Genə də gözləyirik də. Darıxanda, nəsə bir qəlbinizə dəyən olanda, bu cəmiyyətdən, bu insanlardan uzaqlaşan, üst tutduğunuz kimsə, dost dediyiniz bir məfhum varmı ki? Mən cəmiyyətdən yox, bəzi oturub durduğum çoxlu sayda dostlarımdan bezarlayanda gəlirəm İvanın yanına, o bizim hökumətimizin, dövlətimizin, xalqımızın qəhrəmanı kimi. Onunla dərdləşirik, otururuq, musiqiyə qulaq astırıram onları. Ötüb keçəndən söhbət eləyir, biz də qulaq asırıq. Rəmiş müəllim, bu yaxınlarda demək olar ki, çoxdan haqq etdiyiniz bir ada aldınız. Yəni, bunu bütün xalqımız da bilir, sizi tanıyanlar da bilir. Əslində, ləxam sizi elə adlandırır. Çünki siz xalqın sənədkarısınız, xalqın sevimlisiniz. Bax, bu addan sonra sizin həyatınızda, ruhunuzda bilirəm ki, nəsə yəqin ki, bir dəyişiklik oldu. Mütləq. Azərbaycanda SSR-in dövlətlərindən qalmış bölgələr ki var, onlar örgənişmişik də biz bu ada. Məsələn, Türkiyədə, bəzi ölkələrdə, Almanyada belə şey yoxdur. Elə sənətçi deyirlər, tutuplar gedirlər. Amma bizdə bu əməkdar artist, xalq artisti, mən şəxsən prezidentimizə can sağlığı arzulayıram. İndi də hərdən mən bəzi ölkələrə gedəndə görürsən ki, diski, kaset rast gəlirəm. Şey, Belarusiyada birinə rast gəldim. Yazılıb Surin, amma qucağında tar. Qulaq asıram, görürəm, mənim o vaxt Zeynəbdən çaldığım mahnılardır. Götürüb improvizasiya eləyib, çalıblar, zaps eləyib, bıraxıblar, satışa bıraxıblar. Tamaşaçılarımız, xanımlar bir arada ola, bayram ola, novruz ola, haqşda olmaya günah olar. Deyək mi? Deyək. Deyək gəlsin. Birim mən başlayıram. Çərşənbə çay içində, ox attım yay içində, tanrı murazım versin bu gələn ay içində. Belə olmaz ki. Bəs biz haqşda demədi axı. Haqşda. Bəs sən nəfəs almırsan axı. Nəfəs al, arada nəfəs al. Onunla de gəlsin görə. Sən de görüm. Mən dedim birini. Birini də deyim. Birini də deyim. Çərşənbə il axırı. Cıqqalar tel axırı. Ay bacı bir nəfəs aldı ya görüm bir. Bax görürsünüz mən demək istəyirəm. İmkan verin ki meydana gələm. Meydana gəlmək örgəndə ustad oturub burada. Qızlar hazırsınız? Aha. Hazırsınız. Getdik. Mən ay.
aşığım boyunda. Akışta. Kametinde boyunda. Akışta. Nazille söz veripti. Akışta. Oynayacak toyunda. Akışta. Aparır bayat məni. Akışta. Bir zülfü sayat məni. Akışta. Aparırsan sen apar. Akışta. Aparmasın yad məni. Akışta. Bu dağın o üzündə. Akışta. Ceyran otlar düzündə. Akışta. Mən o yarı sevirəm. Akışta. Boşa xal var üzündə. Akışta. Sancağı ay sancağı. Akışta. Su töküyüm sancağı. Akışta. Elə xoşuma gəlir. Akışta. Oğlanların utancağı. Vay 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 vay. Azizim derya gözel. Akışta. Göl gözel derya gözel. Akışta. Gözel kızlar çok olar. Akışta. Hamıdan derya gözel. Akışta. Dayandık. Dayandık. Reklamların tam zamanıdır. Keçid alırıq reklamlara. Sağlamlığınızı Elmet Tibb Mərkəzində və burada çalışan yüksək ixtisaslı həkimlərə həval edə bilərsiniz. Laborator analizlər, ultrasəs müayinəsi, lor kabinet, stomatoloji şöbə, oftalmologiya, ginekologiya, fizioterapiya və Azərbaycanın ən tanınmış cərrahlarının fəaliyyət göstərdiyi ümumi cərrahiyyə şöbəsi. Bütün bu sadalanan şöbələr, mütəxəssis həkimlər və tibbdə istifadə olunan son tibbi aparatlar sizə yalnız sağlığınıza yenidən qovuşmağa kömək edəcək. Sensiz necə deyim, gülüm çağır məni, qaçım gəlir.
yaşım gelirim. Ben seni nice sevmeyim. Eline hesrettir telim. Sensiz nece beyim. Gülüm çalır beni kaçın. Təşəkkür, təşəkkür Günel xanım. Buyur gəl bura Günel xanım. Mən bilmək istəyirəm mahnının müəllifləri kimdir? Mikrofonu dəyişək zəhmət olmasa. Buyur keçəyləş həm də tamaşaçılarımıza söylə görək bu mahnı kimin mahnısıdır? Sağ olun, təşəkkür edirəm. Bir daha musiqiçilərimiz var olsun deyirəm və bu mahnının sözləri gözəlim, ürəyim, canım Nazilə xanım Səfərliyə aiddir. Əlbəttə. Nazilə xanımın sözlərinə və Ruslan Səfəroğlunun bəstəsinə olan Ruslan qardaşım da bayramı təbrik edirəm. Buradan salamlarımızı çatdırırıq. Çox gözəl, çox gözəl. Bayramı. Gənclərimiz ümumiyyətlə adət halını almalıdırlar ki, hansı mahnını ifa edirlərsə mütləq şəkildə onun müəlliflərinin adını çəkmək lazımdır ki, bu bir növ halallıq olsun. Və əziz tamaşaçılarımız, biz də Elmet Klinikasının adını çəkmək istəyirik. Mən xüsusilə xanımların nəzərinə yetirmək istəyirəm ki, hörmətli xanımlarımız, yaz aylarında bəzi xanımlarımızın dəri ilə bağlı problemləri olur, allergiyalarla bağlı problemləri olur. Mübariz doktora müraciət edə bilərsiniz, Elmet Klinikasında fəaliyyət göstərir və yaxşı kosmetoloq axtarırsınızsa, Fəxriyə xanımın da yanına buyura bilərsiniz. Fəxriyə xanım da yaxşı kosmetoloqdur və Elmit Klinikasında fəaliyyət göstərir. O ki, qaldı bizim hamilə olan xanımlarımızın nəzərinə. Hörmətli hamilə xanımlarımız mütləq bu hamiləlik dövründə 4D rejimli ultrasəs Doppler aparatından müayinədən keçməlisiniz. Bu aparatın özəlliyi ondan ibarətdir ki, ana bətnində olarkən dölün əgər hər hansı bir qüsuru varsa, istər əqli qüsuru, istərsə fiziki qüsuru, bu əvvəldən aşkar olunur. Siz bundan əvvəldən xəbər tuta bilərsiniz və müalicə edə bilərsiniz ki, dünyaya sağlam körpə gətirəsiniz. Talihə xanım Aslanova çox yaxşı həkimdir və hər zaman sizin yolunuzu Elmet Klinikasında gözləyir. Elə ki, xanımlardan söz düşdü, əziz xanımlarımız bir balaca yaxın əyləşin, bizi dinləyin və mən məmnuniyyətlə Eşə müəllimi dəvət etmək istəyirəm studiyamıza. Səhər-səhər xoş gəlib, səfa gətirib. Gəlsin Eşə müəllim, xanımlarımıza ayrı-ayrı haqqında məlumat versin. Vallahi, təşəkkür edirik. Mən ki, birinci efirə baxıram, görürəm efir yaxşıdır. Onda mənim vaxtım var da sponsora. Qaçıram, minirəm maşına, baxıram profilə, qaçıram, gəlirəm. Valla baxıram, aşığım biri siyah bəniz, biri sarışın, biri bəyaz, biri sarışın. Valla düzün Aralı xanım birisi də var. Özü də bilirsiniz də hərəsi Azərbaycanın bir dülbər gülşəsindəndir. Birisini də istədim. O qədər gözəl çalıb çağırırlar ki, valla deyirəm qolum sağalsın inşallah. Özümə bir dənə saz alacağım. Amma bilmirəm 50 yaşında məni kim şagird. Bir başa aşıq alın, sazını indirsiniz. O gecdi artıq. Sizi səhər yuxudan oyatsın. Vallahi billahi Gədəbəydə hansı evə getsə, 7 dənə qapını döysən, 6-sından mütləq gəbərin üstündə bir saz var. Bu elə madətdir. İş ki, bax, bayramdan gəldi, bayramdan söhbət düşdü. Bax, şairəmiz də eşitdim ki, deyir ki, bəs Amerikan sayağı mətbəxi var. Bəli. Amerikan sayağı mətbəxi olanın bir Amerikan sayağı da Amerika robotu olmasın. Mən ilk yaxana döyüləm, nə pay verirlər onu götürürəm qardaş, həqiqətən. Pay sizə mən bir söz deyim. Endirimli olar. Nuranə xanım, hamı bilir. Bir dəfəyə mən şirkətimi bağlaya bilmirəm. Amma zaman-zaman əlimdən gələni kiminki bundan xoşu gəlir, kiminki imkanı yoxdur. Zaman-zaman imkan olduqca birdən eləyə bilmirəm. Biz indi onu elə gözəl təqdimat eləyəcəyik ki, verilişin sonunda Nazilə xanım ondan birini alacaq. Özə ən yüksək qiymət alacaq. Siz də məni yoldan çıxartmağın üsullarını bilirsiniz. Keçək təqdimata, keçək təqdimata. Deməli, əziz dostlar, əziz xanımlar, bax bu aerobotrum artıq 5 ildən çoxdur ki, Azərbaycan bazarında satılır və siz onu alırsınız, sevə-sevə istifadə edirsiniz. Aerobot bir Amerika şirkətidir. Aerobot korporasiyası NASA-nın və Pentagonun sifarişi ilə hərbi robotlar, kosmik robotlar hazırlayaraq 24 il bundan qabaq fəaliyyətə başlamışdır. Və bu robotlar dünyalar qədər məşhurdur. Bildiyiniz kimi, internet qatdi Atlantik okyanının dibindən, beynəlxalq internet qatdi aerobotun robotları vasitəsilə çəkilib. Meksikada körfəzin çirklənməsi bu robotların vasitəsilə təmizlənib və eləcə də gələcəkdə də yəqin ki, bizim hərbi sənayemizə də lazım olacaq robotlar var bu şirkətdə və zaman-zaman biz ildən ilə yeni robotları mənimsəyirik və Azərbaycana gətiririk.
Bax bu Rumba robot tostoranı çox gözəl bir cihazdır. Miniatür dizaynı var. Artıq 800 seriyası. Biz 400 seriyasından başlamışdıq. Azərbaycana gətirmişdiniz, bəli. Azərbaycan artıq 800 seriyasını satırıq. Və bu 800 seriyası da artıq özündən öncə işçilərdən 5 dəfə daha güclü işləyir. Güclü hava axını ilə güclü sovurma yaradır. Və yun fırçalarda, rezin fırçalarla əvəz olunmuşdur. Bax bu cihazı siz quraşdırırsınız mənzilinizin bir hissəsində, bəli, bir cuşəsində. Siz istəyirsiniz səfərə gedin, istəyirsiniz uzaq səfərdə olun, həftəlik quraşdıra bilərsiniz robotunuzu. Aynən belə, siz olmasanız belə o avtomatik işə düşəcək, evinizin bütün nöqtələrinə gedəcək, bütün otaqları gəzəcək, hər otaqda maksimum 25 dəqiqə işlədikdən sonra digərinə keçəcək və mən şairəmizə xatırladım ki, siz xalçalarınızı yumağa göndərin. Nurayna xanım necə ki göndərmişdi. Nazə xanım, xalçalar yulduqdan sonra rumbadan istifadə elədik. Məlum oldu ki, xalçalar demək olar ki, yulmayıbmış. Bəli, bax, bu gözəl cihazın altında optik cihazlar var. Həmin cihazlar vasitəsilə video görüntülər yaranır və bizim görmədiyimiz allergen tozları çox həssaslıqla, çox böyük şəkildə görür və onları hamısını toplayır və konteynerinə atır. Eyni zamanda illərlə xalçada qalmış saçları da toplayır ki, hansı ki, indiki ev qulluqçuları da və eləcə də mövcud olan cihazların heç biri bax, bunu toplaya bilmir, yalnız bunu aerobot rumba edir. Aerobot, bravo gəlsin studiyamıza. Siz istəsəniz ki, tostoran robotunu evinizi yığışdırdıqdan sonra delikat yığışdırmaya ehtiyac olur. Hansı ki, bu indiyə qədər siz pol taxtasının və pol əskisinin köməyi ilə edirdiniz və buna həm vaxtınız gedirdi, daha çox sikabələşməyə ehtiyac olurdu. Lakin bugünkü gün artıq aerobot bravo var və bu Northstar ulduzu kənardan bravanı idarə edir. Və bunun nəticəsində də bütün nöqtələri silir və ön konteynerə 170 qram adi kran suyu. Eləcə də burada bizim operatorlarımız göstərəcəklər, tamaşaçılarımız daha yaxından görsünlər. 1-2 qram əlavə edirsiniz. Bax, bu da sizin döşəmələrinizdə staflokok, echnokok və s. kimi yaramaz bakteriyaları məhv edir və eyni zamanda xeyirli bakteriyaların inkişaf etməsinə şərait yaradır və evinizdə bir quruluq olur. Bu quruluq da heç bu müğənnilərimiz üçün yaxşı deyil, heç o allergen tozlar da yaxşı deyil. Siz təsəvvür edin, lazer işığı yandırırıq, səhər-səhər bizim gözəl müğənnilərimiz çay içirlər və allergenlər özünü necə çayın içərisində təptiklərini gözümüzlə görürük və onlardan klas olmağın, qurtulmağın yolu bax bu Rumba, Brava, tosturan robotlar, pul silən robotlarıdır ki, siz bunlarla gözəl şəkildə evinizi yığışdıra bilərsiniz. Və keçid alaq biz ütülərə. Bəli, əskisini nəmləyir və öncə də siz əskisini yuyaraq onun bir yapışqan, çox rahatça yapışır konteynerə. Belə deyin, Nazilə xanım, siz proqramdan sonra Elşən müəllimi dəvət edirsiniz mənzilinizə. O daha gözəl bunlar haqqında məlumat edər. Bu arada da biz də sizin nə işlər gördüyünüzü bayram öncəsi görsək çox yaxşı olar. Eşən müəllim, keçid almaq istəyirəm mən bizim ütüyə ki, xanımlarımız bu barədə də məlumatlansın. Yox, müştərilərimiz haqqında heç kəsə məlumat vermirik, arxayın olun. Hörmətli xanımlarımız, diqqətiniz bizdə olsun. Və əziz xanımlar, bax, gördüyünüz kimi, bax, bu cihaz da XN-lə Power Steam, yəni güclü buxar ütüsüdür. Və eyni zamanda gördüyünüz, bax, bir boş qap var. Hətta Şairə xanım bayaqları aşığın qolunu da, bilmirəm, gördü, görmədi tamaşaçılar. Hə, ora qoyurdu, amma yaxşı qurtuldu bir təhər ki. Baxın, burada siz asanlıqca öz işləyəcəyiniz vasitəni, döşəyağı, köynəklər, pencəklər, istədiyiniz şəkildə, rahat şəkildə qoyursunuz bunun altına, bir qatlamaqla par vurursunuz və par vurduğunuz, qatlayırsınız, açırsınız və hazırdır. Dəyişə bilərsiniz, çox rahatçılıqda, belə demək olar ki, 3 dəfə daha tez ütüləyirsiniz. Artıq bunu ütüləyərkən ayaq üstə dayanmırsınız və güclü təzyiq göstərmirsiniz bütün vasitəsilə və bundan sonra da çox gözəl nəticə alacaqsınız. Paltarlarınız tez ütülənəcək. Təşəkkür edirik, təşəkkür edirik və keçək növbəti robotumuza, hörmətli xanımlarımız, pəncərlərimizi silmək üçün bax bu robotdan istifadə edəcəyik. Bax bu cihazı Nurayna xanım möcüzə adlandırır. Çünki hətta əvvəlki illərdə xanımlar mənə deyirdilər ki, Elşən müəllim, bizim bir pəncərə silən robotumuz da olsaydı, canımız qutarardı. Çünki belimiz qırılır, başımız ağrıyır, yuxarı silə bilmirik. Hətta çoxlarını bilirsiniz ki, hündür mərtəbəli evlərdə yaşayırıq.
Geniş evlerimiz var, maşallah olsun, pəncərələr çoxdur. Ancaq pəncərəyə yaxınlaşıb bayıra baxa bilmirik. Çünki çağırsaq, iki dəfə çağırarıq biz pəncərəsi ilə adamı. Həm də həyat üçün təhlükəlidir. Və pul xərcləmək də lazımdır. Və bunun əvəzində siz artıq bir dənə bu hobotu əldə edirsiniz. Və hobotu bizi bu ilki elektronika sərgisində bəyənmişik və artıq müştərilərimiz onlarla istifadə edirlər. Və məmnundurlar. Siz də bu cihazı əldə edin. Təşəkkür edirik Yeşən müəllim. Və istifadə edin. Və minnətdarıq bayram kampaniyalarından sizə. Da yararlanın. Təşəkkür edirik Yeşən müəllim. Ətraflı məlumat verdiyiniz üçün minnətdarlığımızı bildiririk. Doğrudan da bizim xanımlarımızın ən gözəl adətlərindən biri də budur ki, Nazilə xanım evinin səliqəsi, səhmanı və bizim Novruz öncəsi, Novruzdan sonra da bax bu istirahət günləri də evin səliqəsi gözəl olmalıdır. Çünki hər saat bizim evimizə qonaq gələ bilər əzizlərim. Və bizim video şaxlarımız var. Gəlin birlikdə izləyək. Sağlamlığınızı Elmiyyət Tibb Mərkəzində və burada çalışan yüksək ixtisaslı həkimlərə həval edə bilərsiniz. Laborator analizlər, ultrasəs müayinəsi, lor kabinet, stomatoloji şöbə, oftalmologiya, ginekologiya, fizioterapiya və Azərbaycanın ən tanınmış cərrahlarının fəaliyyət göstərdiyi ümumi cərrahiyyə şöbəsi. Bütün bu sadalanan şöbələr, mütəxəssis həkimlər və tibbdə istifadə olunan son tibbi aparatlar sizə yalnız sağlığınıza yenidən qovuşmağa kömək edəcək. Davam edirik əzizlərim. Aşıq sənəti elə bir sənətdir ki, Azərbaycan musiqisinin beşiyidir, təməlidir. Hər bir evdə, hər bir Azərbaycanlı ailəsində aşıq sənəti sevilir, saz havası sevilir. Amma elə bölgələrimiz var ki, orada aşıqla birlikdə doğulur elə bir uşaqlar. Tovuz bölgəsidir, Gədəbəydir. Məsələn, mən bayaq dedim ki, Qazaqdır, Borçalıdır. Gədəbəydə elə bir ev tapılmaz ki, orada aşıq saz olmasın. Aşıq olmasa da saz var orada. Gədəbəydən düşmüşkən salamlayıram bütün Gədəbəyliləri. Yəni, mən özüm sənətkar ailəsində böyümüşəm. Atam sənətkar olub, babam sənətkar olub. Onlardan gəlir. Bəli, maşallah, günümüz olsun. Yəni, o Gədəbəydi, Tovuzdu, Gəncəbasar zonasıdır, belə deyək. Yəni, o Göyçə Gəncəbasar. Sırf saz söz beşiydi. Yəni, hər evə baxırsan saz var, maşallah, hər söz var. Yəni, bunların hamısı bütün, yəni o Gəncəbasar zonasında, Gədəbəy, Tovuz, hamısında var. Hansı evdəki saz var, o evdə deməli xoş niyyət var, əzizlərim. Saz olan yer deyir müqəddəsdir, saz olan ocaq müqəddəsdir. Və mən çox istəyərdim ki, bizim bu xanım xatın qızlarımız, gözəl bizim qara qızımız söyləsin, görüm o kimdən öyrənim, ustadı, müəllimi kimdir? Mən özüm Qarabağlıyam, Cəbrayıldanam. Aşıq Qurbaninin, Aşıq Pərinin nəvəsi deyim də özümə, çünki o sorpağın yetirməsiyəm. Siz hamınız Məhsətinin nəvələrisiniz. Və mənim ilk ustadım, buradan salamlayıram, Aşıq Fəxfur Ağbabalı olubdur. Və indi də Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin tələbəsiyəm, Fəzail Miskinlinin tələbəsiyəm və buradan öz müəllimimi də salamlayıram. Kafedra müdürümüz də Əhliman müəllimdir, onu da salamlayıram. Ay, nə gözəl insanlar alın. Bəli, çox gözəl dərs sistemi var, həm də gözəl aşıqlıq sənətini. Yəni, sırf dərs çərçivəsində keçmirik, belə dədə-baba üsuluna keçirik. Dəryan, nədir o dədə-baba üsluva? Universitetdə akademik səviyyədə proqram tutulur, müəllimlər proqramı əsasən dərs keçməlidir. O dədə-baba üslu nədir? Düzdür, proqram əsasında keçirir. Amma məsəl üçün, biz birinci kursuq, əsasən dördüncü kursda dastan keçir. Amma bizə Əhliman müəllim dastanı elə birinci kursdan mənimsədir ki, artıq dördüncü kursa çatanda biz özümüz dastanları yazaq. Mən bunu bilirsiniz, harada eşitmişəm. Asif Zeynallı adına Muğam Məktəbində orada da belə bir adət var. Yəni, bir adam əgər Əlbova müəllim sinifində dərs alırsa, Mənsum müəllim sinifində dərs alırsa, birinci kursda dərs alırsa, o İcazəsi var ki, üçüncü kursun, dördüncü kursun tam sinifində geçsin, otursun, bütün muğamları dinləsin. Yəni, həmən adət ənənə sizdə də var. Bəli, məsələn, mən Fəzal müəllimin... Demək, dədə-baba üslubu ona deyir. Tələbəsiyəm, amma məsələn, Əhliman müəllimlə də dərs sinifində əyləşirsiniz. Çox gözəl, çox gözəl. Bu çox gözəl ənənədir və bu ənənənin də elə universitetlərdə davam eləməyi çox gözəldir. Bu arada mən Dinamik Yapı Mimarlıq və Dizayn Şirkətinin bir daha adını çəkmək istəyirəm. Hörmətli xanımlarımız, sizin hələ də evləriniz çox gözəl təmirə
malik deyilsə, buyurub müraciət eləyə bilərsiniz. Dinamik Yapı Mimarlıq və Dizayn şirkətində işinin ustası olan sənətkarlar və mühəndislər çalışır. Bu mühəndislərin vasitəsilə siz evlərinizi çox gözəl, zövqünüzə uyğun olaraq təmir etdirə bilərsiniz. Bu təmir istərsiz klassik üslubda olsun, istərsiz də modern üslubda. Çox gözəl modern üsluplar var. Hal-hazırda gənc xanımlarımız çox sevirlər. Məsələn, high-tech üslubu var ki, xanımların zövqünə uyğun olur. Qoy sizin də evləriniz zövqünüzcə olsun. Və mən studiyamızın çox gözəl bəzəndiyi üçün təşəkkürümü bildirmək istəyirəm. Xatirə xanıma xüsusilə Vətən studiyasına təşəkkür edirəm. Çünki bizim studiyamızı çox gözəl bəzəyiblər. Bayram öncəsi studiyamızı çox gözəl bəzədiklərinə görə onlara minnətdarlığımı, təşəkkürlərimi bildirirəm. Xüsusilə Xatirə xanım Cananovaya və Vətən studiyasına. Əziz hörmətli xanımlarımız, əgər siz də istəsəz ki, bayram öncəsidir, bayram sonrasıdır, istirahət günləridir və yaxud elə sizin xınayaxtı mərasimlərinizdir, çox gözəl bəzənsin. Buyurun, müraciət eləyin. Vətən studiyası sizin evlərinizi də bax belə gözəl bəzənsin. Mən çox istəyərdim ki, bizim gözəl göyçək Günel xanımımıza ustadının, müəlliminin adını çəksin. Qoy onun da könlüyücə olsun. İşq olsun sizlərə deyə. Mən də doğulub boya başa çatdığım Tovuz əhlinə, Tovuz torpağıma buradan salamlar edirəm. Əlbəttə, bayramları mübarək olsun. Hər ocağın, hər evin deyək. Hər bir Tovuzunun, hər bir Azərbaycanımın bayramı bir daha mübarək olsun. Və mən vurğulamaq istəyirəm ki, mənim musiqilərimin dinləyicisi, məni öyrədən, məni hər bir insanı bu səviyyə çatdıran bir insan olur da. Mütləq. Əlbəttə. Mən Çopur Ələsgər ocağından dərs almışam. Allah Çopur Ələsgərə rəhmət eləsin, yeri cənnətli olsun inşallah. Və onun ailəsinə salam göndərirəm. Təşəkkür. Ustadıma rəhmət deyirəm. Kəmandar müəllim, onun oğlu. Aha. Kəmandar Tağıyevi salamlayıram buradan. Onu mənə çox əziyyəti keçib. Təşəkkür eləyir. Təşəkkür eləyir. Ustadların adını çəkirsinizsə, var olasınız. Çox qısa deyə bilərsiniz. Verişimizin axırına az qalıb. Tamaşaçılarımıza sağ olsun deyirəm. Bütün xalqımızın bayramını təbrik edirəm və ustadlardan söz düşdü. Mən də öz atamı, ustadım atam Aşkın Bayrız. Buradan salamlayıram. Çox gözəl. Gözəl bir ifa gələcək. İfanız gələcək. Buyurun, zəhmət olmasa siz yerinizi alın. Mən sizdən rica eləyəcəm. Elə Günel qızımızdan da sizdən də tamaşaçılarımız üçün çox gözəl bir ifa təqdim edəsiniz. Nazirə xanım, sizə dərin təşəkkürümü bildirirəm. Hər zaman belə gözəl olasınız, yaraşıqlı olasınız. Məclislərin yaraşıq olasınız hər zaman. Çox sağ olun. Təşəkkür edirəm proqramımıza gəldiyinizə görə. Və mən bugün saç düzümünə görə, makyaja görə Fərəh studiyasına təşəkkürlər etmək istəyirəm. Xüsusilə usta Urgiyə xanıma. Əziz və hörmətli xanımlarımız, siz də gözəl, yaraşıqlı görünmək istəsəz, buyura bilərsiniz Fərəh studiyasına. Geyim üçün isə X-Lady mağazası hər zaman sizin yolunuzu gözləyir. Allah amanında özünüzdə müğayət olun. Gözəl bir ifa.